Azərbaycanda vəzifəli şəxsin təqsiri nəticəsində artıq ödənilmiş əmək pensiyası onun özündən tutulacaq. Telegraf.com xəbər verir ki, bununla bağlı əmək pensiyaları haqqında qanunda dəyişiklik edilir. Dəyişikliklə qanuna yeni maddə əlavə olunur. Yeni maddəyə əsasən, bu qanunun 39.1-ci və 39.1.1-ci maddələrinə əsasən artıq ödənilmiş əmək pensiyasının və əmək pensiyasına əlavənin məbləğinin əmək pensiyasından tutulduğu hallar istisna olmaqla, digər hallarda vəzifəli şəxsin təqsiri, yəni kobud etiyasızlığı və ya qəsdi nəticəsində artıq ödənilmiş əmək pensiyası və əmək pensiyasına əlavənin məbləği həmin vəzifəli şəxsdən onun razılığı ilə belə razılıq olmadıqda isə məhkəmə qaydasında tutulacaq.